Əziz qonaqlar, hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram, xoş gəlmisiniz. Bugün bizim üçün çox əhəmiyyətli və özəl gündür. Marcina xanımın yeni analıq kitabı Işıq üzü görüb. Onun ilk kitabı Seks və Sevgi böyük maraqla cəmiyyətdə təsvir olundu. Yeni kitabı da ümid edirik ki, daha da maraqlı olacaq. Sözü çox uzatmadan Marcina xanıma vermək istəyirəm. Alqışlarınızla Marcina Cumhuriyeti. Çok sağ olun ki geldiniz ve merak gösterirsiniz benim ince sənətime. Bu kitabı aslında belki de benim özüme aidiyyatı olmasa da ama kadınlarla işlediğim için hissettim, düşündüm ki lazımlı olabilecek bir kitaptı ve bugün biz onun təqdim hakkındayız. Mən bir neçə sualım olacaq sizə, sonra izləyicilərimiz suallarını yönləndirə bilərlər. Əgər analığa yeni başlayan bir qadına yalnız bir cümləlik məsləhət verməli olsaydınız, o nə olardı? İdeal olmağa çalışma, çünkü zaten ideal olabilmezsen. Hiç kes ideal değil ve aksine ideal olmaya çalıştıkça o kadar özümüzü çerçevelere salırıq ki, sonra özümüzü o çerçevelerden özümüz çıxarda bilmirik və artıq ihtiyacımız qalır müddətsisə, artıq analıq çevrilir hansısa böyük bir çətinliyə. Bəli, analıq bu çətin bir prosesdir, bu bizdən tələb edir səbir, tələb edir. Yani sen ana olanda bir insana 24 saat, 7 gün bağlısan ve çalışmak lazımdır ki özüne de bu prosesin içinde vakit ayırmak, özünü unutmamak. Çünkü uşağa sadece ana yok, xoşbəxt ana lazımdır. Sağlam, hoş əhval-ruhiyyəli ana lazımdır. Ve bunu yalnız ideal olmayan ana bacarabilir. Çok güzel bir cevap verin Marcina Hanım. İkinci sualım, analıq böyük bir məsuliyyətdir və doğuş öncəsi, doğuş sonrası bəzi proseslər olur. Kitabınızda bu məsələlərə toxunuyorsunuz. Yani bu kitabı yazdığım zaman ben büyük araştırmalar yapardım. Hem analizler bakımından hem hekimlerin muayenesi bakımından ne dikkat etme lazımdır. Ne vaxt hansısa şüphelere veya da narahatçılığa artık biz fikir verməliyik ve hekime müracaat etməliyik. Bu kitap aslında iki hisseden ibarətdir. Bu psixoloji dəstək və səhiyyə dəstəyi. Amma əlbəttə ki, mən həkim olmasam da müəyyən anlarda nə vaxt nəyə biz diqqətli olmalıyıq ki, həm həkimdə birdən nədəsə yayınar, özümüz də biraz bilikli və diqqətli olaq. Həm də ki, belki de hardasa səyahətdə ya da ki həkimdən uzaq olan zamanlarda bilərik ki, bəli, hər şey yaxşıdır, yolundadır ya da ki indi narahatçılığa səbəb var, bəlkə əlaqə saxlamalıyam, bəlkə diqqət etməliyəm, baxmalıyam və s. Teşekkür ederim. İndiki sualım biraz provokatif sual olacak. Siz özünüz ana olmadığınız halda analıq mövzusuna necə bu qədər dərindən toxuna bildiniz və bu kitabı yazarkən hansı mənbələrə, təcrübələrə və qadın hekayələrinə söykəndiniz? Bu kitabı yazmadan önce ben istəyirdim başka bir kitap yazmak. Yani o beni çok umutlandırmıştı. Bu seksolog olduğum için cinsi fantaziyaların formalaşması ve ümumiyyətlə insanın cinsi psixologiyanın formalaşması hakkında. Ama həmin dövr zamanı mənə çoxlu xanımlar müraciət etmişlər. Hamilə ya da ki yeni
yeni uşaq dünyaya gətirən xanımlar müraciət etmişdi. Kimlər artıq üzləşiblər burnout sindromuyla, artıq ya da ki artıq müəyyən bir psixoloji çətinliklərlə üzləşən xanımlar. Və ümumiyyətlə mən çalışıram hansısa bir marafon, təlim, kitab yazmadan öncə və diqqət edim tendensiya nələrdir. Və gördüm ki, xanımlar həm mesajlar yazırlar, həm də müraciət edirlər fərqli seanslara, qruplarda və s. Və belə bir bunu siqnal kimi, özüm üçün işarə kimi qəbul etdim ki, yəqin ki, buna toxunmalıyam. Bu kitaba əsas mən psixoloji dəstək verməyə çalışmışam. Çalışmışam xanımlara hiss elətdirmək ki, nə yaşayırsansa bu normaldır. Sən bəzən uşağından vaxt keçirməməyi də istəyə bilərsən, bu da normaldır. Yorula bilərsən, bəlkə hərdən onu sevmədiyini, sanki sevmədiyini hiss edə bilərsən, bu da normaldır. Çünki adi həyatda da baxsaq, sevdiyimiz iş olsun, sevdiyimiz yemək olsun, sevdiyimiz insanlar olsun, biz arada yoruluruq, biz xəstələnirik, biz həvəsdən düşürük və bunlar hamısı normal və təbiidir. Əsas mənim burada çatdırmaq istədiyim bunlardır. Və var, burada mən onu adlandırıram daha çox texniki hissə, harda nəyə biz diqqət etməliyik, hansı analizlər falan. Burada mənə köməklik etdi səhiyyə kitabları, çünki mənim nənəm ginekologdur və bizdə o kitablardan doludur. Əlbəttə ki, mən yeni müasir yanaşmaları ChatGPT-dən dəqiqləşdirirdim və öyrənirdim və o mənə bu yolda çox böyük dəstək və kömək etdi. Çünki bəzi kitablarda qeyd olunan biliklər mi deyim, ya da ki dəqiqləşmələr artıq köhnəlib və onlar yenilənib. Onların orada istifadə etmişəm. Və bir də mən belə deyə bilərdim. Ana olmasam da, evli olmasam da mənim çox böyük empati hissim var. Və insana nə lazım olduğunu anlamaq üçün məncə mütləq onun yaşadığını yaşamamaq da olar. Yaşamadan da hiss etmək, anlamaq, ona sanki həm fikirli, həm fikirli, bəli, onun təcrübəsini yaşamadan da olmaq olar. Yəni deyirsiniz ki, bu öyrənilə bilən bir şeydir, düzdür? Yoxsa bu daha çox instinktiv olan? Məncə bu instinktiv bəlkə də ola bilər, çünki biz xanımlar bir-birimizi necə hiss edirik və anlayırıq. Əlbəttə ki, kişilər bizi belə və hiss edə bilməz, necə ki, əksinədir. Siz bir-birinizi necə anlayırsınız, necə bilirsiniz, hansı zamanda nə lazımdır sizə və bilə bilərsiniz ki, bir-birinizə lazımlı söz deyə bilərsiniz, dəstək ola bilərsiniz bildiyiniz kimi və bu olacaq faydalı, elə də biz. Analıq çox belə həssas bir mövzudur və sualım budur ki, kitabda ən belə sizə çətin gələn hissə hansı hissədir? Bu yəqin ki, xüsusi uşaqları dünyaya gətirən analara gedən. Çünki yəqin ki, kövrələcəm. Çünki bu həqiqətən də cütlük üçün çox böyük sınaqdır və bir çox cütlüklər elə bu sınaqda münasibəti kəsmək qərarına gəlirlər. Mən uzun müddət işləmişəm 50 uşaqlarla və bu hekayələr mənim üçün çox yaxındır. Çünki onlarla birbaşa yüksək qalmışam. Və bu bölüm bəli,
yəqin ki, hamısından daha həssasdır, hamısından daha çətindir. Amma əminəm ki, biz bu mövzulara daha çox diqqət yetirməliyik, daha çox toxunmalıyıq və yalnız toxunduqda, qəbul etdikdə və digər insanlar anlayanda ki, bu da normal bir haldır, yəni təbii bir haldır. Cəmiyyət o zaman həm bu uşaqlara, həm bu uşaqların valideynlərinə, yəni ailələrə sağlam yanaşacaq. Hansısa belə sanki bu faciədir, bununla da həyat bitdi, ya da ki, yox, onlar ayrı olmalıdır, biz ayrı olmalıdır ki, ayrı hadise seçkilik o dayanar və bu da valideynlərə də çox böyük dəstək olar, çünki ən çox valideynlər həssas olurlar, hiss edirlər ki, onun uşaqları qəbul olunmur, özləri də bilmirlər necə reaksiya versinlər, kimsə utanır, kimsə əksinə müdafiəyə keçir, kimsə çalışır gizlənməyə ya da ki, uşaqları gizlətməyə. Amma əslində cəmiyyət və xüsusi insanlar və uşaqlar, onlar bir-biri ilə sadəcə dil tapmağa öyrənməlidir və əsas da bunu öyrənməlidir cəmiyyət etməyə. Yaxın bir ailə tanıyıram, Marcana xanım. Onların da sizin dediyiniz kimi uşaqları problem edir və nə görürəm, kişi daim ittiham edir qadını və qadın özünü istər-istəməz günahkar hiss edir. Bununla bağlı nə deyə bilərsiniz? Bununla bağlı mən deyə bilərəm, nə vaxt biz bir-birimizi seçirik, bəlkə iki həyat yoldaşı bir-birini seçir. Mən bilmirəm, mən maraqlı gəldi bu yaxınlarda, onun cavabını tapa bilmədim. Nigah zamanı biz and içirik ki, xəstəlikdə də, xoş gündə, pis gündə. O and içmə əslində, əgər biz həmin rəyə ancaq düşünməsək ki, biz ancaq xoşbəxt olacaq, belə olacaq, həyat sadəcə bunlardan ibarət deyil və biz bir-birimizi seçəndə ilk növbədə sual verməliyik, çətin anlarda biz bir-birimizlə olmağa hazırıq, bir-birimizə dəstək olmağa, bir-birimizi bəlkə haradasa əvəz etməyə, bir-birimizə həmin o lazımlı, düzgün qayğını göstərməyə hazırıq, yoxsa yox. Əgər yox, bir-birini bədbəxt etməyə lazım deyil. Bu bir, ikincisi, bu uşaq bu cütlüğün içinə gəlir. Əlbəttə ki, yenə də çox insan egolu, egoist olduğu üçün bu şeyləri qəbul etmək istərmiş ki, bəlkə məndəndir, bəlkə səndəndir, bəlkə ikimizdəndir, bir-birimizə uyğun gəlmədik. Çalışırlar atmağa bir-birinin üstünə. Buna görə də ana hamilə olmadan öncə, hamiləlik dövründə elə düzgün müayinə olunmaq, analizlər vermək çox önəmlidir. Amma biz 100% deyə bilmərik ki, biz bunun qarşılığını ala bilərik. Və təəssüf, mən çox böyük təəssüf edirəm, nə vaxt cütlük birləşmək əvəzinə bunu dağılır və burada artıq aydın olur ki, bu sadəcə süni bir yanaşmaydı. İnsanlar hazır deyildilər çətinliklərə, hazır deyildilər bir-biri ilə bu yolu getməyə. Xoş gündə yolu getməyə nə var ki, hamı gedir. Marcana xanım, siz analizlər dediniz, fizioloji faktorlarla yanaşı, psixoloji faktorlar da var. Sizcə evlənmədən öncə cütlük seansına getməlidirmi? Yəni bizdə hələ bu mədəniyyət formalaşmayıb, təəssüflə. Təəssüf ki, formalaşmayıb. Bəli, mən onun tərəfdarı olardım ki, həm hər ikisi psixoloji müayinədən keçərdilər, həm də ki, belə bir mədəniyyət əgər bizdə yaratsaydı, amma biz görürük ki, eyni problemlə yenidən və yenidən üzləşirik. Bu o deməkdir ki, biz artıq aramızda onu həll edə bilmirik. Biz müraciət edirik kimlərə, böyüklərə, qaynana, qaynata, qatırıq ailəmi bir-birinə. Halbuki əgər onlar bizə köməklik edə bilsəydilər, bəlkə də heç bizdə bu problemlər yaranmazdı. Hər kəs öz hansısa həyat təcrübəsindən, öz baxış
prizmalarından başlayıp hansısa məsləhətlər vermə və s. Ama burada biz məsləhət isteməkdən önce baxmalıyıq ümumiyyətlə biz kimdən o məsləhəti istəyirik. Həqiqətən bu insan həmin o ben deməsin ki, həmin o xoşbəxtçilik dedikdə biz ağlımıza gəlir ancaq xoş şeylər, həmin o sağlam, yanaşmalı həyat yaşayıblar, yoxsa yox. Yoxsa ömür boyu hansısa dedikodular, qaçmaqlar, bir-birinə bəlkə də hardasa həyənət, bir-biriyle dikdə atlamaq və s. Əgər biz bu insanlardan dəstək istəyiriksə, nəyi biz gözləməliyik bu öz həyatımızdan? Bir de maraqlı sualım var. Birçok psikolog da bu fikrə görmüşəm ki, deyirlər ki, bəs analıq cinsi münasibəti bitirir. Yəni, bir müddət pauzaya salır. Bu həqiqətdirmi? Deməli, təbiət biz qadınları belə yaradır ki, biz uşaq dünyaya gətirəndə onu atıp hoppalara qaçmıyor. O uşağın yanında olar, o uşağa qayğı göstərək, uşağa diqqət edək. Buna görə də bizim hissiyatımız, bizim müəyyən ehtiras, cinsi istək o aşağı düşür və bu normal təbii bir haldır. Buna yanaşmaq lazımdır. Yəni ki, aha, bəli, bu məndə belə olacaq. Öncədən bunu qəbul etmək lazımdır. Nə vaxt biz bunu qəbul edirik? Biz anlayırıq ki, aha, bu bizdə belə olacaq. Bəs mən süni də olsa, necə öz yoldaşımla da münasibət qoruya bilərəm, maraqlı qoruya bilərəm və s. Və buna indi reklam gedəcək və buna seks və sevgi kitabı sizə kömək edəcək. Bəli, bu belə. Çox maraqlı bir cavab idi Marcina xanım. Təşəkkür edirik. İzləyicilərdən kimin sualı varsa buyurub verə bilər. Marcina xanım ən maraqlı sualı verilmə xitab hədiyyə edəcək. Mən sualım biraz qəribə ola bilər. Bəs ana olmaq məcburiyyətdir, yəni ana olmaq istəməmək bəs bir blokdurmu? Yoxsa ana olmaq istəmək bir proqramdırmı? O proqramdan çıxmaqdırmı? Ümumiyyətlə, valideyn olmaq və ya ailə həyatı qurmaqla bağlı da onlar ümumləşdirim. Deməli, əgər biz baxsaq, hardasa 50 il öncə bizdə o qədər də məşğuliyyətlər, yəni ki, maraq falan yox idi və bizdə məqsəd oydu ki, dünyaya gələk, ailə həyatı quraq, dünyaya uşaq gətirək və nəsli davam edək. İndi biz baxsaq ki, nə qədər məşğuliyyət var, nə qədər maraqlar var, nə qədər işlər və s. var və artıq biz qadınlar hər bir işə demək olar ki, yararlıyıq, qəbul olunuruq, öyrənməyə, bizə artıq icazə veriblər və s. Əslində o ki, bəzilərimiz istəmir ana olmaq bugünkü dövrdə bu çox təbii hallardır. Yəni ki, bizə indi nəfəs veriblər, yəni ki, bu feminizm bizə buna köməklik etdi. Kimsə feminizm və mən dahil, mən o aşırı feminizma qarşıyam. Çünki inanıram ki, hər kəsin öz yeri var, kişilərin öz yeri, biz qadınların öz yeri və kişilərin üzərinə daha çox düşür və heç vaxt onlarla rəqabətə, yəni ki, onların işlərini görməyə istəməzdim və heç bir qadına məsləhət görmürəm. Amma eyni zamanda da artıq bir çox hanımlar özlərini tapırlar istedadın içində, hansısa işlərin içində, karyeranın içində, hansısa dünyanı eksplor etməkdə və s. və bəlkə də hiss edə bilər ki, mən ana olmaq istəmirəm və bu da təbii bir haldır. Sadəcə burada biraz mən nəyə diqqət etməyə tövsiyə edərdim. Biz ömür boyu ana ola bilmərik, bizdə müəyyən yaş həddi var.
Diqqət etmək lazımdır. Ola bilsin, hansısa yaş dövründən sonra o istək gələ bilər, amma artıq sən bunu bacarmaya bilərsən. Buna görə də arada gedib yoxlamaq və bəlkə də indi yumurtalıqları doldururlar və s. Yəni bəlkə buna müraciət etmək məsələ uyğun ola bilərdir. Çünki yaş keçəndən sonra o his gələr və qalacaqsan sadəcə belə. Yenə də ən əsası odur ki, bu ürəkdən gəlsin. Çox sağ olun. Əlavə olaraq demək istəyirəm ki, bizim cəmiyyətdə belə bir stereotip var ki, uğurlu qadın dünyaya uşaq gətirən qadındır. Bununla bağlı nə deyə bilməyəm, necə qırmaq olar bunu? Hər qadın mütləq uşaq dünyaya gətirməlidirmi? Uğurla mən bunu bağlamazdım. Bu yenə də bəli, stereotipdir. Mən əslində bilirsiniz nə görürəm? Ana olan xanımlar öz analoğunu sanki dəyərdən salırlar indiki zamanədə. Baxırlar tam kimsə blogerdir, kimsə coachdur, kimsə nə bilim haranısa direktorudur, kimsə rəssamdır, müğənnidir və s. Kimsə nəsə edir, nəsə göstərir, haradasa özünü ifadə edir, cəmiyyətdə hansısa rol oynayır. Amma onlar bəli, dünyaya uşaq gətiriblər, uşağı böyüdürlər, ailəyə baxırlar və sanki onlar heç nəyə nail olmayıblar. Və mən hər zaman buna da qarşıyam. Çünki var qadınlar gəliblər bu dünyaya kitab yazmağa, var qadınlar gəliblər bu dünyaya olmağa. Və hər ikisi çox önəmlidir. Və bir də ki, belə deyərdim, trener o oyuncu olmur. Oyuncu da çox vaxtı trener olmur. Buna görə də onlar tandemin içində birlikdə yaxşı nəticələr göstərə bilirlər. Uğur bu həyatda. Əgər sən yaşadığından və elədiyindən razısan, əgər sən valideyn olmaqdan razısan, sən uğurlu insansan. Əgər sən bankda işləməyə razısan, sən uğurlu insansan. Əgər sən ümumiyyətlə heç nə etməməkdən həzz alırsansa, deməli sən uğurlu insansan. Əslində bu həyatda uğur bu öz daxili sakitçiliyi, rahatçılığı. Çox sağ olun ətraflı izahlarınız üçün. Sual olanlar mı? Keçək imza saatına. Da, əgər varsa... Buyurun, kitablar masada da yaxınlaşa bilərsiniz. Faizinə xanım, əvvəldə təbrik edirəm kitabınız. Hamı salamlayıram. Kitabınız münasibəti sizi təbrik edirəm. İnşallah oxulu sayı, satış sayı, minlər, hətta milyonlarla var. Arzunuzdur. Kitabınızın adını çox gözəlsiz, Adən Ziya Analıq. Bu Adən Ziya Analıq deyirsinizsə, inşallah mən də ata olmaq hazırlaşıram. Bu Adən Ziya Analıq deyəndə orada ataların bir rolunu vurğulayıbsınız. Yəni, söhbət maddiyyətdən getmir. Əgər ananın özünü yaxşı ana hiss eləməyə, atanın rolu nədir? Kitabda bundan bəhs edirsiniz, yoxsa yox? Bəli, sözüm düzü mən sizə çox sağ olun. Sualınız üçün. Sözüm düzü mən hələ atalara cəhd etmirəm birbaşa müraciət etmək. Onlara mən müraciət edirəm xanımlar vasitəsilə. Və əlbəttə ki, bəli, burada da mən müəyyən bir məsləhətlər mi deyim, ya nəsə vəsiyyətlər etmişəm. İnşallah xanım oxuyanda o sizə də yönəldər, ya da ki, verər aidiyyəti səhvələri siz də oxuyarsınız və öz xanımınıza dəstək ola bilərsiniz. Bu çox önəmlidir bizim üçün və çox sağ olun ki, siz bugün buradasınız. Sağ olun. Çox sağ olun. Əlavə sual olanlar mı? Buyurun dostlar, kitabları əldə edin. Təşəkkür edirəm. Teşekkür Görüşək. ederiz. Sağ olun.